Azərbaycanda qaz doldurma məntəqələrinə verilən təbii qazın tarifi 7 qəpiy və yaxud 35% azaldılaraq 20 qəpiydən 13 qəpiyə endirilib. Axaraz xəbər verir ki, bu barədə tarif şurasının bu gün qəbul etdiyi qərarda bildirilir. Məlumatə görə, məqsəd ekoloji təmiz yanacaq növlərinə keçidi stimullaşdırmaq və sıxılmış təbii qazdan istifadə edən ictimai nəqliyyat vasitələrinin xərclərini azaltmaqdır. gerar sabahtan güveye minir.